Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Şuşa ərazisində Rusiya sülh məramlılarının nəzarətində olan yolun bir hissəsində Azərbaycanlı fəallar və ekologiya üzrə qeyri-hökumət təşkilatlarının üzvləri Qarabağ İqtisadi rayonunda ekoloji terrora son qoyulması tələbi ilə iraz aksiyası keçirirlər. Reportun hadisə yerində olan əməkdaşı xəbər verir ki, etirazçılar yolu kəsərək Qarabağ İqtisadi rayonunda müvəqqəti yerləşdirilmiş Rusiya sülh məramlı qüvvələrinin komandanı general-mayoru Andrey Valkovun əraziyə gəlməsini tələb edirlər. Xatırladaq ki, 2022-ci il dekabrın 3-də və 7-də Rusiya sülh məramlı kontingentinin komandanlığı ilə aparılmış müzakirələrin nəticəsi olaraq İqtisadiyyat Nazirliyi, Ekologiya və Təbii Sərvətlər Nazirliyi, İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələləri Dövlət Xidməti və Azergold Qapalı Səhmdar Cəmiyyətinin mütəxəssislərindən ibarət heyət Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərində faydalı qazıntı yataqlarının qanunsuz istismarı, bundan irəli gələn ekoloji və digər fəsadlarla bağlı ilkin monitoring aparmalı idi. Lakin sülh məramlıların hərəkətsizliyi ucbatından monitoring baş tutmayıb.